Salam hər vaxtınız, xeyirli olsun. 27 sentyabr anın gününü qeyd edirik bugün. Zəfərə başlayan, gedən yolumuzdur bugün bizim. Şəhidlərimizə rəhmət diləyirik, qazilərimizə can sağlığı və möhkəm olsunlar deyirik. Qonağımız millət vəkili Cavid Osmanovdur. Cavid bəy, xoş gəlmişsiniz. Hər vaxtı xeyir olsun, xoş gördük. Bugün həm anım günümüzdür və eyni zamanda bizim zəfərə, qürura, baş ucalığa aparan günümüzün başlanğıcı da sayıla bilər bugün əslində. Və belə də qəbul edirik. Azərbaycanın o qüdrətini, sözünü, dediyi günün də bir önəmli anlarından biridir bugün. Düzdür, şəhid vermişik, şəhidlərimiz var, amma başımız ucadır və mən əminəm ki, ruhlar da şaddır. Buyurun, biz həm də istərdik ki, sizin də fikirlərinizi bilək nə mənada. Yəni, istiqamət budur ki, biz bu 27 sentyabrdan bugünə qədər axı, çox dəyişiklik oldu. Biz qələbə qazandıq və dayanmadıq və inkişaf elədik, ordumuz inkişaf elədi, siyasi cəhətdə də yenə qələbələrimiz var. Hər halda sizin də fikirlərinizi eşitmək. Bəli, bugün Azərbaycan Prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə 2 dekabr 2020-ci il tarixli imzalanmış sərəncamı ilə şəhidlərimizin əziz xatirəsinin ehtiramla yad edilməsi üçün 27 sentyabr 44 günlük vətən müharibəsinin başladığı gün məhz ölkəmizdə anım günü kimi qeyd olunur. Əlbəttə ki, anım günü bizim eyni zamanda qürur günümüzdür, siz də qeyd etdiyiniz kimi. Çünki 27 sentyabrdan başlanan bizim zəfər yürüşümüz, qələbə yürüşümüz məhz 10 noyabr 2020-ci il tarixdə Azərbaycan öz tarixinin ən parlaq qələbəsinin qazanması ilə yekunlaşdı. Ermənistana diz çöktürərək, Ermənistan yalvararaq kapitulyasiya aktına imza atdı. Bilirsiniz, ermənilər 2 əsr bundan əvvəl hələ Çar Rusiyası tərəfindən bu ərazilərə köçürüldükdən sonra biz müxtəlif zamanlarda tarixi hadisələrə nəzər salsaq görərik ki, hər zaman xalqımıza qarşı etnik təmizləmə aparıblar. Misli görünməmiş vandalizm aktı törədərək, soyqırımlar törədiblər. Elə müasir Qarabağ müharibəsinə baxsaq, 1-ci Qarabağ müharibəsində biz bunun bir daha şahidi oluruq ki, istər Xocalı soyqırımı olsun, istər Meşəli, Qaradağlı və digər yaşayış məntəqələrində xalqımıza qarşı misli görünməmiş və bəlkə də tarixin ən böyük vandalizm aktını törədərək soyqırımlar törətmişdilər. Bəli, 1-ci Qarabağ müharibəsində Azərbaycan torpaqlarının 20% işğala məruz qaldı. O zaman reallıq da başqa cür idi. Daxildə Azərbaycanın çox böyük gərginlikləri var idi. Siyasi hakimiyyət uğrunda mübarizə var idi. Siyasi hakimiyyətə gəldikdən sonra ölkədə siyasi hakimiyyətdə olanların həm xəyanət var idi, səriştəsizliyi var idi. Bütün bu amillər ermənilər üçün mümbit şərait yaratmışdı ki, Azərbaycan torpaqlarının 20%-ni işğala məruz qalsın. Ən vacib məqam 1-ci Qarabağ müharibəsində ölkəmizin vahid bir lideri, qətiyyətli bir liderinin olmaması idi. Amma artıq 2003-cü ildən ölkəyə rəhbəri eləyən Prezident Cənab İlham Əliyev eyni zamanda Ali Başkomandanlıq misiyasını da çox uğurla həyata keçirdi və biz bunun şahidi 44 günlük vətən müharibəsində gördük. Bəli, ilk növbədə Azərbaycan Prezidenti güclü iqtisadiyyat qurdu, müstəqil iqtisadiyyat qurdu və beləliklə müstəqil siyasət yürütməyə biz başladıq. Paralel olaraq da vətənə sevgi ilə yaşayan bizim gənclərimiz, əskər və zabitlərimiz, yəni milli ordumuz quruldu. Əlbəttə, biz 2016-cı ilin aprel döyüşlərində artıq Azərbaycanın güclü ordusu olduğunu nümayiş elətdirmişdik. 2018-ci ildə bir daha Naxçıvan istiqamətindəki o döyüşlərdə ermənilər bunu bir daha görmüşdülər. 2016-da aprel döyüşlərində bəli. Eyni zamanda 2020-ci ilin elə 12 iyul tarixində ermənilərin Tovuz istiqamətində başladıqları geniş miqyaslı təxribatlarda da bunu gördük. Amma 44 günlük vətən müharibəsini başladan əsas məsələlərdən biri əslində beynəlxalq bir riyakarlıqla üz-üzə qalmağımız idi. Beynəlxalq ikili standartlara məruz qalmağımız idi. Çünki baxmayaraq ki, BMT-nin Təhlükəsizlik Şurasının 4 qətnaməsi var idi. Amma o sadəcə kağız üzərində qalmışdı və Ermənistan buna məhəl qoymurdu və beynəlxalq ictimaiyyət də Ermənistana bununla bağlı hər hansı bir cəza tədbiri görmürdü və ermənilər artıq cəzasızlıqdan bir daha artıq Azərbaycana yeni bir
torpaqlar uğrunda müharibəyə başlandığını açıq şəkildə qeyd edirlər. Yadınızdadırsa, Amerika Birləşmiş Ştatlarında Ermənistanın keçmiş müdafiə naziri Tonoyan erməni lobbisi ilə görüşündə bunu açıq şəkildə demişdi ki, biz Azərbaycanla yeni ərazilər uğrunda yeni müharibəyə hazırlaşırıq. Və Tovuz istiqamətində təxribatlar, istərsə də 27 sentyabr tarixində geniş miqyaslı təxribatlar bunun əyanı sübutu idi. Azərbaycan Prezidenti Cənab İlham Əliyev hər birimiz yadımızdadır ki, məhz sentyabrın 25-i səhv etmirəmsə BMT-nin iclasında çıxış edərək qeyd etmişdir ki, Ermənistan Azərbaycana qarşı növbəti dəfə geniş miqyaslı müharibəyə hazırlaşır. Amma yenə də beynəlxalq ictimaiyyət buna məhəl qoymadı. Amma Azərbaycan silahlı qüvvələri, bizim igid, qəhrəman əskər və zabitlərimiz, Prezident Müzəffər Ali Başkomandan Cənab İlham Əliyevin çox düzgün qurduğu strategiya nəticəsində əks hücum əməliyyatı ilə 44 gün ərzində Ermənistan silahlı qüvvələrini darmadağın etdi. Bəli, Azərbaycan təkcə Ermənistan üzərində qələbə qazanmadı. Eyni zamanda Azərbaycan silahlı qüvvələri dünya erməni faşizminə qalib gəldi. Ermənilərin havadarlarına qalib gəldi. Bəli, həmən zaman biz hər birimiz yadımızdadır və heç vaxtdan unutmayacaq ki, bizim əskər və zabitlərimiz bir addım belə geri çəkilmədilər. Bəli. Hər gün yalnız irəliyə getdilər. Onlar igidlik, qəhrəmanlıq göstərdilər. Onlar bilərəkdən ölümlə üzdə dayanmışdılar və ölümə gedirdilər ki, Azərbaycan üçün təkcə bu torpaq məsələsi deyil idi. Eyni zamanda bizim üçün bir namus qeyrət məsələsi idi. Və bunu da Azərbaycan əskər və zabitləri Ali Başkomandanımızın əmri ilə əks ucum əməliyyatına keçdi və bu əməliyyatın adı da dəmir yumruq oldu ki, düşünürəm ki, artıq ermənilər və onların havadarları dəmir yumruq sözünü heç vaxt unutmayacaqlar və o sözün hər zaman işləndikcə onlar tərəfdə düşünürəm ki, möhkəm bir qorxu içində yaşayacaqlar. Azərbaycan eyni zamanda diplomatik və informasiya müstəvisində də qalib gəldi. Bu çox vacib bir məqamlardır ki, ölkə başçısı bütün belə deyək, istiqamətlərdə birbaşa öz rəhbəri yerlirdi. Həmi Ali Başkomandan kimi, həmi diplomatik müstəvidə, o cümlədən 30-dan çox dünyanın aparıcı media nümayəndələrinə və biz bir çox hallarda görürdük ki, özlə əksəriyyətində də çox qərəzli suallar səsləndirilirdilər. Azərbaycanı ittiham edirdilər, amma Azərbaycan prezidenti hər birinin özü anladığı dildə, yəni o müxbirlərin anladığı dildə, onların dövlətin oğulların dövlətinin anladığı dildə onların hamısına izah elədi. Eyni zamanda diplomatik müstəvidə biz gördük ki, Azərbaycana qarşı müxtəlif ölkələrin prezidentləri, Fransa kimi ölkənin prezidenti dəfələrlə zəng etdi. Bəli. Və Azərbaycanın o müharibədə dayanmağını səsləndirirdi. Ermənistana açıq səslə dəstəyini ifadə edirdilər. Doğrudur. Amma bütün bunlar heç biri Azərbaycanı qorxutmadı. Çünki bizim güclü liderimiz var idi, qətiyyətli liderimiz var. Prezident Cənab İlham Əliyev və onun qurduğu, yaratdığı silahlı qüvvələr, bizim igid əskər və zabitlərimiz var idi ki, bir daha qeyd edirəm ki, ölümlə üz-üzə dayanaraq bir addım belə geri çəkilmədən yalnız irəliyə getdi və düşməni məcbur etdi, diz çökdürdü, yalvartdırdı və kapitulyasiya aktına imza attırdı. Çox doğru söylədiniz. Hər bir əskərimizin, zabitimizin, qazimizin, şəhidlərimizin özünün bir qəhrəmanlıq tarixçəsi var bu döyüşdə. Ölümün gözünə dik baxaraq getməyi. Biz izləyirdik, valideynlərin müsahibələri var idi. Anasının biri deyirdi məsələn ki, deyir, mən oğlumla danışanda ki, geri gəl hiss elədim ki, vətəni məndən üstün tutdu. Yəni bu deyir, an-ba-an o özlərini əskər yoldaşlarından ötürü şəhid eləyib, onları xilas edin. Hər birinin çox böyük bir tarixçəsi var. Və çox doğru da vurğuluyursunuz Cənab Prezidentin fəaliyyətindən bağlı. Təkərbi deyirdi, bizim o müsahibələr, beynəlxalq proseslərdə, müsahibələr. Orada həyata keçirilən hər eyni anda bütün proses necə gözəl və uğurla idarə olunurdu Cənab Prezident tərəfindən. Çox doğru vurğuluyursunuz. Bizim qonağımız olmalıdır, səhv etmirəmsə, Türkiyədən. Əgər xəttədirsə, biz danışa bilərik. Poyraz Gürson, siyasi ekspert. Əgər bizi eşidirsə, biz danışa bilərik. Əgər qoşulacaqsa, xəbər eləyər rejissor, biz davam eləyərik. Qoşulacaq, indi əlaqə saxlayacaqlar. Və Cavid müəllim, bilmək istədiyim bir məqam da. Axı, biz həm də, bəyək çox gözəl vurğuladınız, o məqama istəyirəm bir qədər toxunaq. Hərbi cəhətdən uğur qazandıq. Qonaq eşidirmi bizi? Aha, çox gözəl. Üzr istəyirəm, qaydayacağım suala. Poyraz Gürsonla danışmaq istərdi. Poyraz bəy, hər vaxtınız xeyirli olsun. İyi yayınlar.
Bilirsiniz bugün Azerbaycan'da anım günüdür, 27 sentyabr. Biz Allah şehidlerimize rahmet eylesin, gazilerimize can sağlığı arzu edirik. Azerbaycan 27 sentyabrda hayata keçirdiği əks hücum əməliyyatı nəticəsində Ermənistanın məlum təxribatlarının qarşısını almaq üçün biz 44 gündə öz torpaqlarımızı işğaldan azad elədik. Azerbaycan həm hərbi cəhətdən, diplomatik, siyasi uğurlar kazandı. Türkiye'den mən istərdim sizin bir siyasi şərhçi kimi bir baxışınızı o dönemden bu döneme kadar da bir az bir zaman keçməyib əslində və bir çox Azərbaycanın o gücü, qüdrəti də bir daha özünü göstərib. Baxmayaraq ki, Azərbaycan qələbə çalandan sonra bəzən düşünənlər oldu ki, yəqin qalib oldu Azərbaycan və artıq nə hərbisi ilə daha çox inkişaf elətdirməyəcək, bu qədər də qalacaq. Amma biz daha da irəli gedirik, daha da inkişaf edirik və siyasi ekspert olaraq sizin də bir baxışınızı almaq istərdim. Buyurun. Şimdi Kafkasya'da yepyeni bir İsviçre doğuyor. Yani onu müjdeleyebilirim. Buradan görünen de o. Tekrar Allah rahmet eylesin oradaki şehitlerimize. Artı gaziler var, acil şifalar. Gene Ermenistan'ın provokasyonları bitmiyor biliyorsunuz. En son gene bir kışkırtmayla, ABD tandanslı bir kışkırtmayla şey yapmaya çalıştı ama jeopolitik ışıldayan bir yıldız Azerbaycan. Yani bu sadece 44 günlük Karabağ zaferinden bahsetmiyorum. Şu anda Pırak'ta Sayın Erdoğan'la Sayın Aliyev'in görüşecekleri haberleri geliyor. Bu da bölgede ışıldayan yıldızın aynı zamanda İran'da meydana gelen olaylar, Rusya'nın şu anda bulunduğu pozisyonda dikkate alındığında gelecekte de ışıldayacağının işareti. Dolayısıyla bu kazanım Türk dünyası için büyük bir zafer. Ben tekrar Allah rahmet eylesin diyorum şehitlerimize ama çok güçlü bir ordusu var Azerbaycan'ın. Bundan sonra olabilecek her tür Ermeni provokasyonlarına karşı da ki durmayacaklardır. Bunun da altını çizeyim. Çünkü Paşinyan'ın geriden gördüğüm kadarıyla yönünü, kıblesini tekrar ABD'ye döndürmek istediğini ben buradan gözlemleyebiliyorum. Ve bu oyuna da mutlaka ABD Kafkasya üzerinde dahil olmak isteyecektir. Çünkü bir davetle tekrar o bölgede olmak isteyecektir. Azerbaycan'ın bulunduğu konum itibariyle Türkiye ilişkileri konumunda buna izin vereceğini zannetmiyorum ama dediğim gibi şu an Dendias'ın da sanırım bir ziyareti olacak Erivan'a. Onlar da Azerbaycan'a yönelik provokasyonlarına her an hem hazır olmalıyız. Bu bizi aynı zamanda güçlü tutar hem de anında yanıt verebilecek güçlü bir orduya da Azerbaycan'ın ve Türk Silahlı Kuvvetleri zaten ortada. Moral çarpanı kuvvetin en önemli şey moral. Muharebenin en önemli kuvvet çarpanıdır. Yani yanına her şeyi koyabilirsiniz. O birin yanına koyabilirsiniz. Yani bir de haklı galibiyeti var. Dolayısıyla 30 yıl beklenmiş bir zafer bu. Yunan provokasyonlarına da buradan sizin aracılığınızla yanıt vermek isterim. Çünkü Türkiye'ye de biliyorsunuz şu anda aynı el bir provokasyonla hazırlık içinde. Orada da biz nasıl Kıbrıs için yıllarca beklediysek, Karabağ için 30 yıl beklediysek gene sabırla, metanetle büyüyen bir ordumuz var. Çok güçlüyüz. Birlikteliğimiz şu anda çok başka bir noktaya evrilmiş vaziyette ve bu tabii ki bölge için İsrail'le de ilişkilerde eğer artan bir ivmeyle devam ederse bölgenin parlayan merkez gücü ve küresel etkili gücü olacak bu saydığım birliktelik. Teşekkür ederim size fikirleriniz için ve geri döneceğim size yine de. Ama istərdim biz milletvekilimizden bir məsələni danışmaq istəyirdim. Biz elə o məqama toxunurdum. Qonaqla danışası olduq. Müharibəni qeyd elədik. Biz qələbə çaldı. Təbii ki bizim ordumuzun güclü olması üçün bizim yaxşı kadr potensialımız yetişməkdir. Müasir texnika ilə bərabər bu prosesimiz də həll olunmuşdu. Və çox gözəl bizim o prosesləri, hadisələri, müharibədə qalibiyyətimizi göstərən bizim video çarxlar hazırlanırdı. Və bu qonağımız da qeyd elədi ki, əhval-ruhiyyə çox vacib idi. Və bizdə çox böyük əhval-ruhiyyə var idi. Uşaqdan böyüyə hər kəs döyüş ruhundaydı. Və burada ən böyük qələbələrdən biri də diplomatik qələbə idi. Diplomatiyanın uğuru bizim hərbi sahədə uğurumuza gətirib çıxartdı. Yəni. Bu məsələdə illər öncə atılan o toxumlar öz bəhrəsini verdi. Elbette Azerbaycan Prezidenti Cənab İlham Əliyev beynəlxalq aləmdə, ümumilikdə Ermənistanın Azerbaycana karşı yürüttüğü 30 illik işğalçılıq siyasetini bütün mümkün platformalarda ifşa edirdi. Siz dikkat edirdinizsə, Azerbaycan Prezidenti istənilən tədbirdə
Ermənistanın Azərbaycana karşı işğalçılıq siyasetinin devam etdiyini her zaman beyan edirdi. Biz elbette ki sentyabrın 27-sindən evvelki dönemden danışırız. Bəli, bəli, bəli. Ve bütün mümkün platformalarda, bütün beynəlxalq təşkilatlarda da onun hüquqi bazasının yaradılmasıyla bağlı qərarların qəbul edilməsinə nail olmuşdu. Yani Azərbaycan təkcə BMT'nin Təhlükəsizlik Şurasının 4 qətnaməsiylə kifayətlənmədi. Bütövlükdə beynəlxalq təşkilatların hər birində artıq Ermənistanın Azərbaycana qarşı işğal siyasətini ifşa edən qərarlar qəbul olunmuşdu. Eyni zamanda Azərbaycan Prezidenti Cənab İlham Əliyev bir çox ölkələrlə yaxından çox müsbət dinamika ilə inkişaf edən münasibətlər qurmağa bacardı. Azərbaycanın enerji resurslarını dünya bazarlarına çıxartmaqla eyni zamanda diplomatik müstəvidə də Azərbaycanla digər ölkələrin, Avropa İttifaqından əlaqələrinin möhkəmlənməsinə zəmin yaradan amillər yaratdı. Və bu baxımdan da biz gördük ki, əgər 1-ci Qarabağ müharibəsində Azərbaycan torpaqları işğala məruz qaldığı halda Azərbaycanı o zaman işğalçı bir dövlət kimi qələmə verildilərsə, 1-ci Qarabağ müharibəsində əslində belə idi. Çox çətin idi və Azərbaycan öz haqqını müdafiə edə bilmirdi. Eləyə bilmirdi. Bəli. Amma ondan sonraki mərhələdə illər keçdikdən sonra biz gördük ki, Azərbaycan artıq nail olub ki, Ermənistanı dünyada işğalçı dövlət kimi tanıtsın, terrorçu dövlət kimi tanıtsın. Əlbəttə bunun kökündə böyük bir əmək var idi. Və bu da bir daha deyirəm, müxtəlif tədbirlərdə, müxtəlif beynəlxalq təşkilatların rəhbərlərinlə görüşdə, ikili dövlətlər arasında münasibətlərin hər birində Azərbaycan prezidenti bu məsələyə xüsusi bir yer ayırırdı və bunu vurğuluyurdu. Və bir daha deyirəm ki, bunun eyni zamanda hüquqi bazasının yaradılmasına Azərbaycan prezidenti nail oldu. Burada digər bir məqam, biz indi hər zaman deyirik ki, burada vahid komanda kimi bütün dövlət orqanları iştirak elədi. Biz eyni zamanda unutmamalıyıq ki, burada Azərbaycan prezidentinə dünya Azərbaycanlıları hər biri inanırdı. Və bilirdi ki, Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə Azərbaycan torpaqlarını işğaldan azad edəcəkdi. Və dünya Azərbaycanlıları burada vahid bir komanda kimi iştirak elədi. Xalqımızın həmrəliyi. O cümlədən ölkəmizdə son illərdə aparılan islahatların nəticəsi idi. Siyasi danışıqların nəticəsi idi ki, eyni zamanda siyasi bir həmrəlik də ortalığa qoydu. Bunlar hamısı vacib bir məqam idi. Bizim o cəbhədə vuruşan əskər zabitlərimiz də hər biri öz arxalarında çox böyük bir xalqın onlara inamını, onların arxasında olduğunu görürdülər. Azərbaycan prezidentinin xalqa müraciətlərini onlar eşidirdilər. Azərbaycan prezidentinin o 30-a yaxın biatda qeyd etdiyimiz o media nümayəndələrinə verdiyi müsahibələri verdilər. Bəli. Bunlar hamısı bizim ordumuza, əskər və zabitlərimizə əlavə güc qatırdı və eyni zamanda bizi unutmamalıyıq ki, bizim yanımızda qardaş Türkiyə var idi, onların siyasi və mənəvi dəstəyi var idi. 44 gün ərzində ilk dəqiqələrdən məhz qardaş Türkiyə prezidenti başda olmaqla bir dünyaya bəyan etdilər ki, Azərbaycan tək deyil, biz onların yanındayıq. Bu, əlbəttə ki, bizə əlavə güc verirdi. Çünki Türkiyə, qardaş Türkiyə dünya maşdabında böyük bir ölkədir. Bütün bunlar hamısı, mən yenidən sizin o sualınıza konkret olaraq qayıdıram. Buyurun, buyurun, çünki onun tərkib hissəsiydi. Bəli, bəli, bəli. O diplomatik müstəvidə sentyabr ayının 27-si 2020-ci il tarixə kimi biz o nailiyyəti əldə edə bilməsəydik, bizə qarşı çox böyük təzyiqlər ola bilərdi. Bizə qarşı çox böyük sanksiyalar tətbiq oluna bilərdi Ermənistanın havadarları tərəfindən. Amma zaman onu göstərdi ki, Azərbaycan prezidenti bunları illər, bu illər ərzində, prezidentliyi dövründə hər birini neytrallaşdırıbdır. O təzyiq etmək niyyətində olan qüvvələrə də elə yerindəcə 44 günlük vətən müharibəsində hər birinə cavab verdi, layiq olduqları kimi cavab verdi və onları da yerinə otuzdurdu və bütün təzyiqlərə biz gördük ki, Azərbaycan prezidenti sinə gətirməyə bacardı. Düşünürəm ki, prezident cənab İlham Əliyevin 44 günlük vətən müharibəsində həmi ölkə başçısı kimi, prezident kimi, həmi Müzəffər Ali Başkomandan kimi, həmi çox böyük bir diplomat kimi, eyni zamanda bütün dünya tarixini bilən bir insan kimi o media qarşısında verilən sualları cavablandıran bir dahi şəxsiyyət kimi artıq dünya tarixinə düşmüş, dünyada bəlkə də yeganə liderlərdən biridir ki, bundan sonra əlbəttə ki, mərhələdə biz vətən müharibəsindən bugünə kimi keçən mərhələdə biz gördük ki, Azərbaycan dayanmadı. Həmi biz hərbi potensialımızı gücləndirdik. Biz artıq 44 günlük vətən müharibəsindəki əlimizdə olan silahlı qüvvələrdən daha güclüyük, daha qüdrətliyik
Biz onu avqustun 3-də, cari ilin avqustun 3-də qisas əməliyyatında da nümayiş elətdirdik. Bu ilin sentyabr ayının 12-14-də ermənilərin təxribatının qarşısını alanda bir daha bunu sübut elədik, dünyaya göstərdik. Eyni zamanda biz diplomatik müstəvidə öz qələbəmizi daha da möhkəmləndiririk. Baxın, bütün istər Rusiya ilə üç tərəfli görüşlərdə 10 noyabr 2020-ci il tarixli, daha sonra Soçi-Moskva görüşləri, istərsə də 4 dəfə Brüssel görüşlərində, hər birində Azərbaycan prezidentinin təşəbbüsü ilə formalaşan gündəlik ətrafında müzakirələr oldu və hər birinin nəticələri də Azərbaycanın xeyrinə oldu. Bu isə Azərbaycanın diplomatik qələbəsidir ki, o vətən müharibəsində əldə etdiyimiz o tarixi qələbəni artıq diplomatik müstəvidə biz o qələbəmizi daha da möhkəmləndirməliyik. Bugün Azərbaycan prezidenti bildiyimiz kimi ölkəmizin birinci vitse prezidenti Mehriban xanım Əliyeva ilə işğaldan azad olunmuş ərazilərə səfər ediblər, Füzulidə və Şuşada var, artıq paylaşımlar var və cənab prezident oradan bir daha o birinci səddən, Füzulinin birinci ermənilər tərəfindən qurulmuş səddindən bir daha həm ermənilərə, həm də olan havadarlarına növbəti bir, mən də düşünürəm ki, çox ciddi, bəlkə də sonuncu bir xəbərdarlığın etdi ki, artıq Ermənistan onların revanşist siyasəti yürüdənlər artıq o revanş siyasətindən əl çəksinlər. Bu bəlkə də onlara verilmiş son şans idi və son xəbərdarlıq idi ki, onlar bir daha baş qaldırmaq niyyətinə düşərlərsə, revanş almaq niyyətinə düşərlərsə, onların cavabı hər zamankindən daha ağır və daha qətiyyətli olacaqdır. Bir daha Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik. Bildiyimiz kimi birinci vətən müharibəsində 2907 nəfər bizim şəhidimiz oldu. Çox təəssüf ki, 7 nəfər bizim əskər və zabitlərimiz haqqında hələ ki məlumat yoxdur, itkindirlər və mindən çox bizim yaralılarımız oldu. Vətən uğrunda bütün canından keçmiş bizim şəhidlərimizə Allahdan rəhmət deyirik. Yaralılarımıza tezliklə öz sağlamlığına qovuşmasını arzu edirik. Mən Cavid bəylə sağollaşacağam, Poyraz bəylə davam edəcəm. Mən sizə təşəkkür edirəm. Sağ olun, mən təşəkkür edirəm. Gəldiyinizə görə, həqiqətən də qeyd elədiyimiz məqamlar çox həssas və doğru, düzgün zamanında atılan o məqamlar idi, addımlar idi ki, bugün Azərbaycan xalqı öz gücündə, öz qüdrətində onu hiss eləyir və duyur. Minnətdarlığımı ifadə edirəm sizə. Çox sağ olun. Poyraz bəy, danışmaq istədiyim məqamdan ibarət idi. Millət vəkili ilə də biz danışanda indi revanşistlərdən danışdıq. Ermənilərin o dinləməməyi, zaman hətta o 44 günlük müharibə bir qədər deyəsən dərs olmadı. Bir yenə cəhdlər elədilər, bir dəmir yumruq aldılar. Son dövrdə atılan onların bir neçə addımı oldu. Onun da cəhdinin qarşısı ləyaqətlə alındı. Şəhidlər verdi, amma biz o atəş nöqtələrini, hansı ki Ermənistan deyirdi mənim öz ərazimdəndir, onu susturduq. Azərbaycanın həm də Türkiyə ilə birgə, cənab prezident də vurğuluyurdu ki, bizim birgə, biz artıq Türk modeli bir ordu formalaşdırırıq. Azərbaycanın Türkiyə ilə bir, bizim birgə bir Şuşa bəyannaməmiz də var. Bir hüquqi müstəviyə daşımışıq, bu qardaşlığı, dostluğun həm də bir hüquqi müstəvidə bir daşımışıq və orada bir köklü bir birliyimiz var. Necə düşünürsünüz Ermənistanın bundan sonra və bugün də cənab prezidentin bir daha son xəbərdarlığından sonra necə düşünürsünüz ermənilərin yenə mi bu cəhdləri olacaq mı? Bu istəkləri ola bilər mi yenə revanşist addımlar atmağa? Buyurun. Sesi duyamıyorum. Beni duyabiliyor musunuz? Mən sizi duyuram, bəli. Şimdi öncelikle askeri bir zaferi tekrar şehitlerimizi anarak kutlamak istiyorum. Aynı zamanda diplomatik bir liderliğin ötesinde bir başkomutanlık ve sizin de ifade ettiğiniz gibi çok önemli bir Suşa beyannamesine imza atılmış vaziyette ve artık iki devlet bu bölgedeki oldu bittilerin hepsine birlikte karşılık vereceklerini bütün dünyaya deklare etmiş vaziyetteler. Dolayısıyla bu kardeşlik hukukundan uluslararası hukukta meşru bir zemine de taşınmış vaziyette. Burada ben hem Sayın Erdoğan'ı hem Sayın Aliyev'i bu beyanname dolayısıyla tekrar kutluyorum. Çünkü şehitleri de bundan sonra tekrar rahmetle anarken bakın burada hem harp için çok önemli özellikler sergilendi. Evet, üstünden bayağı süre geçti. Tekrar Ermeni provokasyonları var. Bunlar devam edebilir ama haklı bir galibiyet sonrası uluslararası anlaşmaya da yansıyan hukuki bir zemine de artık dayanıyor bu galibiyet. Dolayısıyla oldu bittiye ne Türkiye Cumhuriyeti Devleti ne Azerbaycan izin vermeyecek. Artı burada bir hususun ben eski bir askerim biliyorsunuz. Altını çizmek isterim.
Özellikle de ben Azerbaycan Özel Kuvvetleri'ni tekrar tebrik ediyorum. Çünkü orada hep bizim İHA'lar konuşuldu, SİHA'lar konuşuldu muharebede ama çok yürekli özel kuvvetler mensuplarını, bakın burada biliyorum harbin ne şekilde cereyan ettiğini dikkatle takip de ettik. Tekrar tekrar alınlarından öpüyorum, kutluyorum. Ve bu bize büyük moral veriyor. Azerbaycan halkı olduğu gibi Türk halkı da o ordunun, dirayetli, güçlü ordunun arkasında. Modern harp silah araçları daha da gelişecek ve bölgede huzur ve istikrar için bu birliktelik haklı kazanımlarını elde etmeye devam edecek. Yani tekrar konuşmamın başına dönecek olursam, Azerbaycan şu andan itibaren Kafkasların İsviçre'sidir. Geliyor mu siz? Teşekkür ederim size, minnettarım ve çok doğru vurguladınız, detaylarına vurguladınız ve o fəxarət hissiniz ki var idi dediniz, onların alnından öpürəm. Minnettarım size. Yani hakikaten de o bizim orduda o zabitlerimiz, askerlerimiz öz gücünü gösterdiler bu son anlarda, bir daha sübut elədilər. Teşekkür ederim size, minnettarlığımı ifade ederim ve yeni qonağımız var. Kardeş bakıyor, ben de en kalbi duygularla saygılarımı sunuyorum. Çok teşekkürler, minnettarım size. Siz hoş gelmişsiniz. Qeyd etmək istəyirəm ki, Samir Hümbətov politolog qonağımızdır. Samir Hanım, hoş gelmişsiniz bir daha studiyamıza. 27 sentyabrdan danışırıq anım günündən. Bizim həm deyərdim ki, qürur günümüzdür. Biz bugün zəfərə gedən yoldur. Şəhidlərimiz var. Allah şəhidlərimizə qəni-qəni rəhmət etsin. Sonrakı əməliyyatlarımızda da bizim ermənilərin o təxribatlarının qarşısını alanda düzdür. Qalibik, qələbə çaldıq yenə də. Ama şehit vermiş. Allah cəmi şehitlerimizə rəhmət eləsin. Qazilərimiz də var olsun. Bütün bu proseslərdə biz bir qədər öncə də danışdıq. Burada bizim diplomatik uğurumuz var. Burada bizim ordu quruculuğumuzun güclü olması gəlir. Siyasi qələbəmizdir ki, illər öncə siyasi proseslərdə, siyasi arenada, dünyada Cənab Prezidentin rəhbərliyi ilə o zamanında atılan adımlar idi ki, bugün biz hərbidə də qalib olduq. Və biz dayanmadıq. Yenə də inkişaf elədi, yenə də inkişaf edirik və edəcəyik də və biz güclü olmalıyıq. Bəli, bu zamanın tələbidir. Təşəkkür edirəm, Tural bəy. Əlbəttə ki, Azərbaycanın bu günləri bir qalib ölkə olaraq həm öz regionunda, həm dünyada böyük bir müsbət mənada imic qazanması əlbəttə ki, bizim 2020-ci il 27 sentyabrdan başlamış və 44 gün davam edən qalibiyyət zəfərimizin bir örnəyi kimi də qiymətləndirilə bilər. Düşünürəm ki, bu cür addımlar, yəni Azərbaycanın qazandığı bu cür uğurlar əlbəttə ki, səbəbsiz deyil. Bu 30 il ərzində Azərbaycanın doğru formalaşmış siyasi strategiyası, hərbi strategiyası, iqtisadi strategiyası mahiyyət etibarilə 27 sentyabr 2020-ci ildə özünün müsbət mənada bəhrəsini vermiş oldu. Çünki Azərbaycan 1992-93-cü ilə nisbətən, yəni onunla müqayisədə xeyli dərəcədə inkişaf elədi, ordu quruculuğunu yenidən formalaşdırdı, iqtisadi sahədə ciddi uğurlar əldə etdi, eyni zamanda siyasi sahədə həm regional təşkilatlar səviyyəsində, həm ikili əməkdaşlıq səviyyəsində dövlətlərlə, həm də beynəlxalq miqyasda özünün sözünü möhkəmləndirdi, gücünü möhkəmləndirdi. Hətta BMT-də bir neçə dəfə, o dörd qətnamədən sonra bir neçə dəfə Azərbaycanın xeyrinə qərarlar qəbul edildi. İslam Əməkdaşlıq Təşkilatı kimi nüfuzlu bir təşkilatda Azərbaycanın haqq səsi eşidildi. Qoşulmama hərəkatında Azərbaycana yüksək səviyyədə dəstək verildi və bu kimi təşkilatların demək olar ki, bir məna şəkildə Azərbaycana dəstək oldu. Eyni zamanda bizə dost və qardaş olan dövlətlər, Türkiyə, Pakistan, İsrail və eyni zamanda digər türk dili dövlətlər və bizə tərəfdaş olan digər Avropa dövlətləri, dünyanın müxtəlif ölkələri Azərbaycanla əməkdaşlığı gücləndirməklə eyni zamanda həm özləri üçün, həm Azərbaycanın parlaq gələcəyi üçün bir yol açmış oldular. Düşünürəm ki, bu Azərbaycanın uğurudur. Əlbəttə ki, burada düzgün siyasi strateji önəmlidir və düşünürəm ki, Azərbaycan Prezidenti Cənab İlham Əliyev düzgün siyasi strateji xətt seçdi və bu xətti davam etdirməklə bir növ Azərbaycanın mütləq qalibiyyətinə imkan yaratmış oldu. Bugün artıq Azərbaycan regionda və
eləcə də dünyada əsas söz sahiblərindən birinə çevrilir. Mən nəzərinizə çatdırım ki, 2020-ci ilin 27 sentyabrına qədər Azərbaycan ordusu dünya orduları sırasında 112-ci yerdə olduğu halda bugündən artıq Azərbaycan ordusu 52-ci yerə qədər yüksəlibdir. Bu da əlbəttə ki, bizim şanlı qələbəmizin bir göstəricisidir. Və nəzərə almaq lazımdır ki, Şuşa qalibiyyəti, Şuşanı fəth etməyimiz bizə nəyi göstərdi və bizimlə bərabər dünyaya nəyi göstərdi? Deməli, Azərbaycan ordusu hər vəziyyətdə döyüşə hazırdır. Hər vəziyyətdə komandanı gözləyirlər, hər vəziyyətdə qalibiyyətə doğru gedə bilər. Düşünürəm ki, bu mənada 27 sentyabrda başlamış və 44 gün davam edən 2-ci Qarabağ savaşı və yaxud da Vətən savaşı bu bizim ölkə tarixində, ümumiyyətlə dünya hərb tarixində qızıl hərflərlə yazacaq bir savaş kimi yadda qalıb və bundan sonra da yadda qalacaq. Və hesab edirəm ki, bugün əldə etdiyimiz uğurların da kökündə məhz bu qələbəyə doğru gedən yolda bizə maddi, mənəvi dəstək verən öz ölkəmizin, öz xalqımızın belə demək, aydınlarının belə böyük rolu var. Təbii, şübhəsiz. Və bir, bugün Cənab Prezidentin biz izlədik, bir qədər öncə də danışdı. Qarabağ ərazisində olması, ermənilərə son bir daha xəbərdarlıq etməsi qeyd olundu. Necə düşünürsünüz? Yəni, bu dərs olacaqmı ermənilərə? Və ermənilərin əgər həqiqətən də bir daha belə bir addım atmağa istəyi olsa, belə bir addım atsa, bu onun üçün daha pis nəticələr verə bilər. Daha pis ola bilər. Çünki Azərbaycan ordusu zaten onun hər addımında onun başını əzir və əzəcək də. Və biz bunu görürük. Necə də hamı da hazır vəziyyətdədir o cəhətdən. Ordumuz da, xalqımız da. Bəli. Ermənilərin dinç durmayacağı deyək, belə deyək. Çünki burada müxtəlif təşkilatlar var ki, zaten onlar maraqlı deyirlər Ermənistanın rahat olmasına. Çünki təbii. Onların da idarə, sülh müqaviləsinin imzalanması onların əslində maraqlarına cavab vermir. Bəli. Çünki uzun illər idarə olunan bu ermənilərin əslində erməni xalqı üçün daha yaxşı olacaq bir şeyi onlar istəmir. Bu, təbii. İndi o idarə etmə həyata keçirən o əllər, o tərəflər yenidən ermənilərə alət olaraq yenə də bu addımı atılması necə düşünürsünüz? Varmı belə bir cəhd? Hiss olunur mu? Eləyə bilərmi yenə? Aydındır. Tural bəy, öncə onu deyim ki, Ermənistan elə bir hala gəlib ki, bugün demək olar ki, bəzi beynəlxalq təşkilatların, regional təşkilatların, bəzi güc mərkəzlərinin, dövlətlərin əlində üzr istəyən oyuncağa çevrilib. Sözün əsl mənasını oyuncaq ediblər və erməni cəmiyyəti artıq kimin kim olduğunu, nəyin nə olduğunu seçə bilmir. Çünki bir tərəfində Rusiya var, bir tərəfində İran var, bir tərəfində Qərb var. Qərbin özü də iki yerə parçalanıbdır. Bir tərəfdə ABŞ-Fransa ittifaqı var, digər tərəfdə Böyük Britaniya-Almaniya ittifaqı var və bu parçalanma nədən xəbər verir? Deməli, erməni cəmiyyətini istənilən formaya sala bilirlər. Əlbəttə ki, regionda sülhün olmasını istəyən dövlətlərin sayı çox azdır. Amma bizim üçün önəmli olan özümüzün xarici siyasət təhlükəsi, ümumiyyətlə təhlükəsizliyimizi təmin eləməkdir. Bəli. Əlbəttə ki, biz də yaxşı başa düşürük, ermənilər də yaxşı başa düşürlər ki, regionda istənilən bir hərbi toqquşma Ermənistanı məhvinə gətirib çıxardır. Necə ki, 12-13 sentyabrda da ermənilərin törətdiyi təxribat nəticəsində 79 şəhid biz verdiksə, 300-dən artıq ölü isə onlar verdilər. Bu nə deməkdir? Bu o deməkdir ki, deməli, o ölkə, yəni Ermənistan, Azərbaycanla müqayisəyə gəlməz dərəcədə zəif bir ölkədir ki, bundan da həm də siyasi və hərbi rəhbərliyi başa düşmədən başqa dövlətlərin və başqa güclərin mənafiyyə uğruna istifadə edirlər. Məsələ burasındadır ki, bugünlərim təbii, biz deyirik ki, Ermənistan sülhə gəlməlidir. Amma Ermənistan sülhə gəlmək üçün ölkənin daxilində bir qütblük formalaşmalıdır. Bugünlərim təəssüflə deyək ki, o yoxdur. Baxın, bugünlərim Ermənistanda ultramillətçilər var, bugün Ermənistanda revanşistlər var, bugün Ermənistanda Rusiyaya bağlı hərbi elita var, bugün Ermənistanda siyasi, yəni sivil, qərbə bağlı sivil qüvvələr var, bugün Ermənistanın içində müxalif kəsim var. Yəni Paşinyan özünün komandasının içində belə yalnız Paşinyan sözünü deyən qüvvələr yoxdur təkcə. Yəni burada digər qütblərə işləyən qüvvələr də var. Bunlar nədən xəbər verir? Bu ondan xəbər verir ki, deməli Ermənistanın içində bir qütbün olmaması Ermənistanı Azərbaycanla danışıqlar masasından uzaqlaşdırır. Bu da niyə uzaqlaşdırır? Çünki həmin o maraqlı dövlətlər, maraqlı güclər
o qrupları vasitəsilə, özlərinin əlaltıları vasitəsilə Ermənistan hakimiyyətində bu və ya digər formada təsir göstərir ki, bu təsirin də nəticəsi ortadadır. Artıq demək olar ki, zaman-zaman artıq həm Ermənistan-Azərbaycan dövlət sərhədində, həm Azərbaycanın Qarabağ bölgəsində, hansı ki həmin bölgədə Rus hərbiçiləri müvəqqəti dislokasiya ediliblər. Yəni bunların hamısı baş verir, atəşkəs pozulur. Baxmayaraq ki, Paşinyan və Azərbaycan Prezidenti Cənab İlham Əliyev arasında 4 dəfə Brüsseldə görüş keçirilibdi və bəzi qərarlar alınıb icra edilməklə bağlı, hətta sonuncu qərarlarda elə sərhədlərin delimitasiya demarkasiyasına bağlı komissiyaların yaradılması da ortadaydı. Baxmayaraq ki, Rusiyada 3 dəfə görüş keçirib, ikisi Soçida, biri Moskvada keçirilibdi, nəticə yenə olmadı. Baxmayaraq ki, Azərbaycan Xarici İşlər Naziri Cənab Ceyhun Bayramovla Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan arasında bir görüş keçirildi Gürcistan'a təkbətə. Yenə nəticə olmadı. İki telefon danışıq oldu. Yenə nəticə olmadı. Yəni bu nədən xəbər verir? Deməli biz nə qədər danışıqlara cəhd etsək də qarşı tərəfin ortaya mövqe qoya bilməməsi bu danışıqları sıfıra gətirir. Amma ortada bir də reallıq var. Azərbaycan oturub gözləyəsə deyir ki, bunlar illər ərzində bu cürnə hərəkətlərə davam edəcəklər, atəşkəsi pozacaqlar, Azərbaycana qarşı təxribat törədəcəklər və yaxud da hansısa bir beynəlxalq tribunada Paşinyan kimi çıxıb mən deyir məğlubiyyət dolu fikirlərimi səsləndirdim. Bu cür üzr istəyirəm, sərsəm fikirlər səsləndirib sonra da yenidən danışıq masası istəyəcəklər. Yəni bunu Azərbaycan gözləyəsə deyir. Əlbəttə ki, bir məsələni də qeyd edim ki, BMT 77-ci sessiyasında Paşinyan çıxış zamanı özü bildirdi ki, Azərbaycan bizim 29.8 min kvadrat kilometrlik ərazimizi tanıyır mı? Yəni bu nə deməkdir? Demək birbaşa, dolayısı yox, birbaşa Paşinyan etiraf etmiş oldu ki, Qarabağ Azərbaycan torpağıdır. Amma buna bir də siyasi iradə lazımdır ki, onu ortaya qoyub sülh danışıqlarına gəlsin. Baxın, ortaya Azərbaycan Prezidenti Cənab İlham Əliyev bir təklif qoydu. 5 şərtdən ibarət. Bu əslində bu təkliflər çox böyük dərəcədə elə Ermənistan özünə də faydalıdır. Nə bildirdi? Qarşılıqlı bir-birinin ərazisini tanımaq, aqressiyadan çəkinmək, gələcəkdə güc tətbiq etməkdən çəkinmək, sərhədlərin delimitasiya demarkasiyası, kommunikasiyaların açılması. Bu əslində Azərbaycan prezidentinin ortaya qoyduğu mövqe nədən ibarətdir? Biz bölgəyə sülh gətirməliyik. Biz bunu deyirik. Zəngəzur dəhlizi əlbəttə açılmalıdır. Xatirinizdə isə 2021-ci ilin 14 dekabrında Azərbaycan prezidenti Cənab İlham Əliyev NATO baş katibi ilə görüşündə nə dedi? Dedi ki, Laçın dəhlizi ilə Zəngəzur dəhlizinin statusu eyni olmalıdır. Yəni biz onlara icazə veririksə, oradan sərbəst hərəkət eləsin, o zaman biz də Zəngəzur dəhlizindən bu forma istifadə eləməliyik. Əlbəttə kənar dövlətlər, qonşu dövlətlər, region dövlətləri bəzən bu layihənin həyata keçirilməsinə mane olmağa çalışırlar. Amma bu dövrün tələbidir. Yəni Zəngəzur dəhlizinin açılması dövrün tələbidir. Bu da əlbəttə ki 2020-ci il 27 sentyabrda başlamış və 44 gün davam edən bizim qalibiyyət yürüşümüzün məntiqi nəticəsidir. Bizim qonağımız var. Türkiyədən hərbi ekspert Yücel Karavuz olmalıdır, səhv etmirəmsə. Yayınlar diliyorum Tural Bey. Salam, salam, hər vaxtınız xeyirli olsun. Bugün Azərbaycanda bilirsiniz, biz anım gününü qeyd edirik. 27 sentyabr şəhidlərimizi böyük bir sevgi ilə, qürurla anırıq. Allah onlara rəhmət eləsin. Qazilərimizə can sağlığı arzu eləyirik. Biz Azərbaycanın hərbi gücündən də danışdıq. 27 sentyabrda 44 gündə başlayan və 44 gündə bitən müharibəmizdə, zəfərlə bitən müharibəmizdə biz bunu göstərdik. Dünyaya göstərdik, Erməniyə göstərdik, Ermənin havadar ətrafına göstərdik Azərbaycan gücünü. Amma biz hərbi olaraq da dayanmadıq. Yəni inkişaf elədik, yenə də inkişaf eləyirik. Sizin de bir hərbi ekspert kimi Azərbaycanın hərbi bir sənayesində baxışınızı bilmək istərdim. Buyurun. Şimdi öncelikle şehitlerimize rahmet, minnet ve şükranlarımı sunuyorum. 1988 yılından beri Azərbaycanın hak davasına şehit verdiğimiz kardeşlerimizin onlar bizim bayraklarımızdaki yıldızlar oldular. Ve gökten bizi izliyorlar. Şehitler zaten ölmezdir. Azerbaycan savunma sanayi, Azerbaycan silahlı kuvvetleri 1992 yılıyla mukayese ettiğimiz zaman 5 Nisan muharebelerine kadar ki dönem bir dönemdir. April muharebelerinden 27 Eylül tarihine kadar ki dönem bir dönemdir. Ve zaferden sonra Cenab-ı Prezident Ali Başkomutan'ın Zafer Paradı'nda yaptığı konuşmadan sonradan bugüne kadar ki bir dönemdir. Bunları bir dönem içerisinde değerlendirmek gerekir. Fakat hepsinde yukarıya doğru giden, hepsinde daha iyiye giden, hepsinde daha mükemmele giden hem silah, fırsat, teçhizat olarak bir gelişme vardır. Hem de savaşma azim ve kararlılığı açısından çok büyük bir gelişme vardır.
Ve en son geçen hafta yaptığı konuşmada Sayın Cumhurbaşkanı ordu kuruculuğunun desteklenmesi, güçlenmesi, daha ileriye gitmesi, güçlü bir devlet olmak için güçlü bir orduya sahip olması gerektiğini ve birinci önceliğinde o olduğunu ifade etti. Zaten bundan sonra Tural Bey, Azerbaycan'ın bu bölgede hak sesini, hak menfaatini koruması, topraklarının bütünlüğünü sağlayabilmesi, bölgede ve dünyada şu an olduğu gibi güçlü bir devlet olarak ayakta kalmasının önündeki en büyük engel, en büyük husus şudur ki artık bundan sonra geriye dönüş yok. Güçlü bir ordumuz olacak. Güçlü bir devletimiz olacak, güçlü bir liderimiz olacak ve lider devlet ve halk bütünleşmesi olacak. Demin başlangıçta ifade ettim. En zor şey ordu kuruculuğu. 92 yılında bu ordunun tankı yoktu, topu yoktu, tüfeği yoktu, paltarı yoktu, paltarı. Birinci Karabağ Savaşı'ndaki resimlere ve şekillere baktığımız zaman doğru düzgün iki askerin birbirine benzer bir paltarı yoktu. Bugün ise baktığımız zaman dünyanın sayılı ordular içerisinde yaklaşık dünyada 196 ülke var Birleşmiş Milletler'e kayıtlı. Bu ordular içerisinde 2. Karabağ Zaferi Büyük Vatan Muharebesi'nde yapmış, Kafkasların en güçlü ordusu haline gelmiş, muzaffer ordu olmuş. Ordunun muzaffer olması da çok büyük bir önem arz eder. Muzaffer ordu haline gelmiş ve bugün aslında batılı değerlendiriciler duygusal yaklaşıyorlar. 50-55 bandında gösteriyorlar Azerbaycan ordusunu ama Azerbaycan milli güç unsurlarıyla artık dünya orduları içerisinde 40'lı seviyelere kadar gelmiş vaziyette. Bu 40'lı seviyelere gelmek çok uzun ve meşakkatli bir yol. Biz Türkiye olarak Azerbaycan ordusuyla ilgili faaliyetlerimiz ta 92 yılından itibaren başlıyor. 92 yıldır analarının laylalarında Karabağ Azerbaycan diyen vatan evlatları, dağlara, taşlara Karabağ Azerbaycan'dır yazan vatan evlatları barışta ter döktüler. Doğru. Mevcut bu Varşova Paktı bilgilerinin üstüne NATO bilgilerini, Türkiye'nin bilgilerini ve dünyanın diğer değişik ordularının tecrübelerini entegre ettiler. Ve geceyi gündüze çevirdiler. Bugün aslında Büyük Vatan Muharebesi'ndeki Azerbaycan ordusunun muzafferiyetine baktığınız zaman Azerbaycan ordusu 24 saat kesintisiz harekat yapabilen, bakın dünyada 24 saat kesintisiz harekat yapabilen ordu sayısı çok azdır. Her türlü arazi koşulunda, her türlü gece ve gündüz kötü hava şartlarında kesintisiz harekat yapmak. İkinci Dünya Savaşı'nda Almanların yaptığı harekata yıldırım harekatı denir. Almanlar çok hızlı bir şekilde ta Moskova önlerine kadar biliyorsunuz geldi. Bugün örnek vermek çok doğru bir şey değil ama Rusya'nın Ukrayna ile yapmış olduğu özel harekat veya muharebe 7. ayına geliyor ve bir sonuç elde edilemedi. Dolayısıyla Azerbaycan ordusunun 28 yıldır Ermeniler tarafından geçilmez denilen minalarla, engellerle, tanklarla, toplarla, tüfeklerle geçilmez hale gelen, yani Majino hattı vardır Fransızların, bir Majino hattı gibi döşedikleri mevzileri 44 gün gibi bir kısa sürede maksimum zayiat verdirerek minimum kayıpla. Bakın bu da çok önemli bir şey. Aslında bu Sayın Cumhurbaşkanı İlham Aliyev'in, Ali Başkomutan'ın ve 44 günlük vatan muharebesinin temel sihirli şeylerinden birisidir. Maksimum zayiat, maksimum seviyede düşmanı mahvetmek, minimum seviyede kayıp. Biliyorsunuz iki rayon tek bir mermi atılmadan elde edildi. Bunlar çok önemli şeyler. Aslında bu 28 yıl tahkim edilen arazilerin bu kadar 44 günde ele geçirilmesi mümkün olan bir şey değil. Burada devreye ne girdi? Azerbaycan bunu nasıl başardı? Bu iki senedir aslında harbi akademilerde ve harbi ekspertler şunu danışıyor Tural Bey. Azerbaycan bu başarıyı nasıl? Azerbaycan bu başarıyı bir kere dört tane temel amil üzerine gerçekleştirdi. Bir,
Sayın Cumhurbaşkanı İlham Aliyev'in hem bir siyasi lider olarak, hem bir diplomatik lider olarak, hem de bir gerçek başkomutan gibi harekatı yönetmesi. Öncesi, esnasında, yani o 44 gün süresince ve o 44 günden bugüne kadar gelen sürede. Şimdi dünyada cumhurbaşkanları için anayasalarda şu madde yazar. Aynı zamanda başkomutan. Aslında Sayın Cumhurbaşkanımız İlham Aliyev bir siyasi liderin aynı anda nasıl başkomutan olacağını da dünyaya bir örnek numune gibi ortaya koydu. Bu çok önemli bir şey. İkincisi, işleyen bir devlet yapısı. Azerbaycan'ın devlet yapısının kriz yönetimini en iyi şekilde yerine getirmesi her alanda uygun bir şey. Üçüncüsü halkın büyük milli ve manevi marakları. Bugün savaşmamak için havaalanlarını ve karayolundan kilometrelerce kuyruk yapanlar düşünüldüğü zaman, savaşın ilk anından itibaren Azerbaycan halkının en az 2-3 milyon gencin vatan için, millet için, bayrak için cepheye gitmeye çalışması aslında bu zaferi getiren en temel amillerden bir şeydi. Diğeri de Muzaffer Azerbaycan'ın. Peki Azerbaycan ordusu sizin söylediğiniz manada nasıl bu hale geldi? Bir, dünyanın neresinde muasır silah sistemleri varsa orduya kazandırıldı. Bu çok önemli bir şey. İkincisi, eğitim öğretim faaliyetlerinde, demin de ifade ettim, Varşova Paktı bilgilerini NATO bilgileriyle entegre etti ve vatan için, millet için, bayrak için, bakın en önemli şeyi söylüyorum, kafasını, yüreğini, sinesini mermiye uzattı. Eğer bir millet, bir ordu mermiye kafasını uzatamıyorsa, vatanı için, millet için, bayrağı için ölemiyorsa, başkalarının müstemlekesi veya başkalarının hakimiyetinin altında yaşamaya mahkumdur. Dolayısıyla bu 28 yıllık süren süreç, büyük vatan muharebesi, Cenab-ı Prezident Ali Başkomutan'ın siyasi ve askeri dehası ve liderliğiyle, aslında bu savaş Cenab-ı Prezident Ali Başkomutan'ı tarih sahnesine çıkarttı. Altın harflerle yazdı. Yani bu zafer, çünkü siyasi liderleri düzgün olmayan, öngörülü olmayan, kendisini zamanla geliştirmeyen ülkelerin başına ne geldiğini de görüyoruz. Bu zafer sadece Azerbaycan'ın 200 yıllık geriye kaydışının, toprak kaybının noktalanması ve ileriye gitmek değil, Azerbaycan tarihinin en şanlı sayfalarından biri oldu Turan Bey. Sadece tekçe Azerbaycan'ın değil, Türk dünyasının ve Türkiye'nin de bir en şanlı bir zaferi olmuştur. Yani bir Çanakkale olmuştur, bir başkomutanlık meydan muharebesi olmuştur. Dolayısıyla 28 yıldır ben Bakü'ye sürekli gidip gelen biri olarak söylüyorum. Yüreğimiz burkuktu, başımız öne eğikti. Çünkü %20 toprağa işgal olmuş bir ülkenin vatandaşı tabii ki öyle olmasın. Ama bugün Azerbaycan vatandaşı tekçe Azerbaycan'da değil, dünyanın neresine giderse gitsin fahrle diyor ki ben muzaffer bir devletin, muzaffer bir liderin ve muzaffer bir ordunun vatandaşıyım. Çok doğru. Ve aslında bu toprağa düşen her kan parçası Azerbaycan devletçiliğinin ve Azerbaycan halkının millet olma sürecinin bir tamamlayıcısı, unsuru haline geldi. Dolayısıyla ben bu kapsamda Cenab-ı Prezident Ali Başkomutan'a, Azerbaycan devletine ve Azerbaycan halkına ve Muzaffer Azerbaycan ordusuna, 83 milyon Anadolu Türk insanı adına öz adımdan şükran ve minnetlerimi sunmak istiyorum. Bu bir de şu hususa müsaade ederseniz ifade etmek isterim. Buyurun. Bu aynı zamanda Türkiye-Azerbaycan kardeşliğinin, aynı soydan, aynı kökten gelen Türkiye-Azerbaycan kardeşliğinin büyük vatan muharebesinde tarihin en üst noktasına gelmesini ve bunun Şuşa beyannamesine uzanmasını beraberinde getirdi. Ve bugün artık biz şu noktaya geldik ki biz tabii ki bir millet iki devletiz. Fakat gerektiğinde bir devlet bir millet olabilme müttefiklik seviyesine geldik. Bu da bizim tabii ki Azerbaycan halkı çok kadir şinas, kıymet bilen bir halktır. Ondan sonra her fırsatta siz bunu ifade ediyorsunuz ama bu zaten Türkiye'nin olması gereken borcudur, yapması gereken bir şeydir. Çünkü biz bunu aynı şeyi Balkan Harbi'nde, Çanakkale Harbi'nde,
Kurtuluş Savaşı'nda fazlasıyla Azerbaycan halkında gördük. Dolayısıyla bu dünyada 196 ülke arasında hiçbir iki ülke arasında olmayan dostluk, kardeşlik, müttefiklik bugün aslında Kafkaslar'da yeni realiteyi, yeni statüsü ortaya koyuyor. Ve artık bugün Kafkaslar'da Türkiye ve Azerbaycansız herhangi bir ülkenin, dış kuvvelerin, ondan sonra maşa devlet pozisyonunda olan Ermenistan gibi devletlerin tek başına geçmişte olduğu gibi söz söylemeyeceği gerçeği ortaya çıktı. Ve bugün diplomatik alanda da, uluslararası herhangi bir alanda da artık Azerbaycan koymuş olduğu statüsten ve durumdan daha fazla, daha farklı bir şeyin konuşulması mümkün değil. Onun için ben Azerbaycan-Türkiye kardeşliğinin daim ve sonsuz olmasını, üç renkli bayrakla kırmızı al bayrağımızın beraber birlikte o Ermenistan'ın kafasına inen demir yumruğun birleşerek, Türkiye ve Azerbaycan yumruğunun birleşerek bir polat yumruk şekilde, ondan sonra dosta güven, düşmana korku verecek şekilde durmasını temenni ediyorum. Teşekkür ederim size. Minnettarım Yücel Bey, çok sağ olun. Çok aharlı, ardıcıl ve çok doğru. Tamir Bey'e de selamlarımı iletiyorum. Teşekkür ederim. İyi yayınlar dilerim. Biz teşekkür ederiz. Çok sağ olun. Minnettarlığımı ifade etmek istiyorum. Çok Yücel Bey bir megama toxundu. Biz bir qədər önce de danışmıştık bu arada. Birinci Qarabağ dövüşümüzden danıştı. Evet. Bizim əskerlerin o zaman o kadar perakendeliği falan. Ama hakikaten de bizim o çetin çok ağır bir şəraitde döyüşüblər. Elbette. Çok ağır şəraitde döyüşüblər. Onların silah sursa çatışmazlığı olub. Xəyanətlər bəllidir zaten ortada. Bəli. Orada xəyanət olub ordu da. Bir çox məsələlər hər kəsə bəllidir. O dönemde yani biz bütün şəhidlərimizin rəhmət diliyirik. Ama o dönemden bu döneme gəlib çıkıştık. Ve kısa bir müddətdə biz həqiqətən də dövlət olarak onu o bir çox çətin bir zamandan keçdik. Uzaq olmayan bir keçmişdi. Xatırlayırıq hamımız. Ama Azərbaycan xalqı, ordusu həqiqətən də bugün də hər kəsə şok yaşatacak bir vəziyyətə gəlib çatıb. Belə deyək də özünü nəhəng hesab eləyənlərə, hansı ki bizim ordunun həyata keçirdiyi əməliyyatdan bugün dərslik kimi istifadə edirlər. Bəli, bəli. Burada bizim qələbəmizdə, bu 44 günlük qələbəmizdə və xüsusi istərdim sizdə toxunasınız o məsələyə, xalqın birliyi ki var idi. Bəli. Bax, bizim orduda danışır, cənab prezident özü də vurğuladı ki, hər tərəfdə, məsələn, prezidentimizin çıxışında mən çox yaxşı xatırladım, dedi, mən hər sahədə bizim xalqın uğurunu görürdüm, dəstəyini görürdüm. Gənclərimizin sosial şəbəkədəki bəli. Uğuru, mübarizəsi, bəli. Xalqın bu cür. Bu özü də o qələbənin əsaslandıran, kökünü qoyan amillərdən, bəlkə də ən birincilərindən biri də buydu. Bəli. Xalq sevgisi. Bəli, bəli. Xalqın dəstəyi, buyurun. Yəni, Tural bəy, belə deyək, bu 28 illik müddət ərzində, hansı ki biz o 28 ili o Qarabağ həsrəti ilə yaşadıq, Qarabağ sevdası ilə yaşadıq, bəli. Bir gün belə unutmadıq, hər tədbirimizdə Qarabağ dedik. Bu, əslində, həm də düşmənə bir mesaj idi, bir siqnal idi ki, bəli. Biz gec-tez ora qaydacaq. Hər evdə, hər ocaqda əlbəttə, var idi. Əlbəttə, bəli. Yəni, baxın, zamanında orada, oradan, qucaqda çıxan körpə uşaqlar bəli. Sonra tankla qayıtlar, tank belində qayıtlar və biz bir daha sübut elədik ki, bizim ordumuz həqiqətən də güclüdür. Bizim xalqımız bir yumruq kimi birləşib, bizim xalqımızda vahidlik var. Xalq dövlət, xalq rəhbər, rəhbər ordu bu üç tandem bir yerdə birləşib, bir ortaya nəhəng, həm də vahid bir güc ortaya qoyubdu. Çünki baxın, bugünlərim ki, biz Rusiya-Ukrayna müharibəsindəki vəziyyətdən xəbərdarıq. Açıq deyək, Rusiyanın səfərbərliyi ilan etməsindən sonra Bakıya belə reislərin qiymətinin qalxması, yəni qaçanların əksəriyyətinin kişi olması, kişi cinsinin üzvü nümayəndəsi olması bu nəyə göstərir? Biz bir onu müqayisə eləyək, dünyanın ikinci ən böyük ordusu vəziyyət bu yerdə, bir də Azərbaycanı müqayisə eləyək. Bəli. Təqribən 100 mindən artıq bir silahlı qüvvələrə malik bir dövlət və bəli. Bu 28 illik fəaliyyət bu nəyə ortaya qoyur? Deməli, bizim xalqımızda, bizim millətimizdə, bizim Azərbaycanımızda bir birlik var, vətən sevgisi var. Baxmayaraq ki, biz birinci Qarabağ savaşında birinci mərhələni qalib ola bilməsək də, biz bundan ötəri çalışdıq ki, 28-30 il sonra, ya 20 il sonra nə vaxtsa, biz bu ordunu yenidən formalaşdıracaq və
bu vətən oğullarının imkanı, gücü hesabına formalaşdırıb biz o Qarabağı azad eləyəcəyik. Düşünürəm ki, biz xalq kimi də həm də özümüzü sübut etmiş olduq dünya xalqları arasında ki, biz döyüşən xalqıq, biz müharibədən qaçmırıq, biz döyüşdən qaçmırıq. Amma biz düşməni məhv etsək də, əsir tutsaq da, biz onu xaincəsinə məhv eləmirik. Biz hətta bilirik ki, bizim də nə qədər əsir götürdüyümüz düşmən əskərləri vardır. Görüntülərdə baxırdı da, biz onları sağ salamat hamısını təhvil veririk. Bəli, hətta yaralıları belə müalicə edirik. Biz ermənilərdən heç vaxt elə əsir almadık. Ay sağım, yəni bunlar bu var idi. Biz, hətta biz bizim ermənilərə əsir düşən əskərlərimiz var, danışırlar ki, biz yaralıydıq deyir, bizi təpikləyir də, yaramızı üstündən vururlar. Yəni bu bizim xalq, məsələn, ortaya qoyuruq ki, hətta düşməni yaralı belə vəziyyətdə qoymuruq, onu müalicə edirik ki, düşmən də olsa, İnsan təfəkkürünə, humanizm prinsipinə yanaşırıq. Layiq olmasa da, amma biz onu eləyirik. Yəni, bir humanizm prinsipi, öz insani keyfiyyətlərimizi ortaya qoyuruq. O da onların düşüncəsi. Düşünürəm ki, elə bizim xalqımızın böyüklüyü də budur. Xalqımızın böyüklüyü budur ki, elə ona görə də biz 28 ildən sonra yenidən dirçəldik, ordumuzu möhkəmlətdik, xalqın birliyini ortaya qoyduq, dövlət başçısının əmrinə tabi olub, torpaqlarımızı işğaldan azad etdik. Ham ayaq üstəydi. Əlbəttə. Yəni o gecələri, Tovuz döyüşlərindən sonraki məqamları. Yəni o Tovuz döyüşlərindən sonra bəli orada bu gün Bakıdakı olan o insan axını, bəli. Yəni baxın həmin dövrdə şəhid mərhum generalımız şəhid Polad Həşimovun şəhid olmasından sonra insanların küçəyə axışı biz döyüşə getməyik. Bizim artilleriyanın atası deyil. Bəli, yəni bu onu göstərir ki, deməli, Azərbaycan xalqı da Azərbaycan ordusu kimi güclüdür, Azərbaycan rəhbəri kimi güclüdür, Azərbaycan rəhbəri də həm orduya, həm xalqa güvənib, əmr verdi, döyüşə komandası verdi və biz öz torpaqlarımızı, 3 ildə işğal olunan torpaqlarımızı 44 gündə aldıq. Özü də o 3 ildə bilirsiniz necə işğal olunubdur. Mən həmin materiallardan da görürəm, topladığım məlumatı 3 il ərzində, Həmin dövrdə Rusiyanın verdiyi dəstəklə alırlar onlar. Silah-sursat sayısız hesabsız gedirdi ora. Amma bizə nə gedirdi? Heç nə. Ordumuzun döyüşmək imkanı yox idi. Bayaqlarım Yücəl bəyin də qeyd etdiyi kimi hətta paltarı belə yox idi. Kalaşnikov avtomatlarla döyüşüblər tanklara qarşı. Hətta o vəziyyətdə belə döyüşən ordumuzu 3 ilə ancaq sıxışdırıb gətirmişlər Füzuliyə qədər. Amma biz nə edirik? Biz 44 gün ərzində onların 30 il ərzində həmin əraziyyə döşədiyi minaları belə keçə-keçə xüsusi təyinatlarımızı burada xüsusən qeyd etmək lazımdır. Və nəzərə almaq lazımdır ki, bu işdə xüsusi təyinatlarımızın hazırlanmasında qardaş Türkiyənin böyük əməyi olubdur. Yəni, orada təlimlər keçiblər, onların mənəvi maddəsi... Ən ağır reliefli şəraitli yerlərdə, ən çətin hava şəraitində bizim o xüsusi təyinatlı qüvvələrin keçdiyi təlimlər öz nəticəsini verir. Əlbəttə. Baxın, Tural bəy, mən bu 2-ci Qarabağ müharibəsindən sonra bir çox ekspertlərin, beynəlxalq ekspertlərin, hərbi ekspertlərin araşdırmalarına baxdım Qarabağla bağlı, görək Azərbaycan ordusundan bağlı nə deyirlər. Hətta bir neçəsən rast gəldim, ikisi Amerikalı ekspert idi, biri Böyük Britaniyalı ekspert idi. Bildirirlər ki, Şuşa şəhərinin işğaldan azad edilməsi dünya tarixində analoqu olmayan bir vəziyyətdə icra olunubdur. Yəni, hətta onlar deyirlər ki, indi biz onu araşdırırıq ki, görək, bunu Azərbaycan ordusu necə icra eləyibdir, hansı formada həyata keçiribdir. Baxın, biri var tank, top, tüfəng və bir vasitələrlə hücuma keçib alasan, bir də var ki, bıçaqla deyir, tapança ilə alasan deyir. Təlim tərs tədrislərində bundan istifadə edirlər orada. Əlbəttə, yəni artıq onun üzərində işləyirlər. Bu o deməkdir ki, deməli Azərbaycan ordusu artıq yüksək keyfiyyətə, yüksək əxlaqi prinsiplərə, nizam, intizama, disiplinə cavab verən bir ordu səviyyəsindədir. Əlbəttə ki, bizim indi ordu niyə 50-ci yerdə göstərilir? Çünki bizim ordunun sayı baxımından... Orada bir qısqançlıq da ola bilər. Əlbəttə, mən onu şübhə etmirəm ki, əlbəttə. Baxın, indi bir məsələ də var burada. Azərbaycan müdafiə sənayesində bugün istehsal olunan, istənilən məhsul ən birinci hara daxil olur Azərbaycan ordusunun arsenalına. Bu xüsusən önəmlidir. Baxın, bugünlərin, məsələn, bizim zabit heyətimiz, gizir heyətimiz, hərbiçilərimizin əksəriyyəti nə edirlər? Qısa müddət ərzində Türkiyədə, Pakistanda və digər ölkələrdə hərbi təlimlər keçirlər, dərslər alırlar, NATO ilə birgə əməkdaşlıq proqramları icra olunur və s. Bunlar nədən xəbəri? Deməli, dövlətin orduya qayğısı var ki, ordunun güclənməsi sahəsində iş görülür. Əlbəttə ki, hər bir dövlətin ordusu güclüsə o dövlətin təhlükəsi. Komanda birliklərimiz artıq formalaşır. Əlbəttə, artıq komanda birliklərimiz. Baxın, Azərbaycan Prezidenti Cənab İlham Əliyevin öz ad günündə komanda birliyini gedib açılışını etməsi özdə harada? Hadrutda bu açılışı etməsi nə deməkdir? Əslində, bir mesaj idi.
Yəni mən öz ad günümü də gedib orada keçirdirəm. Hərbiyə diqqət göstərirəm, dövlətə qayğı göstərirəm. Bu məsələdə bir birlik ortaya qoyuram və eyni zamanda Azərbaycanın elə bir yerində o açılıb ki, elə bir strateji nöqtədə açılıb ki, Hadrut deyilən yer elə bir strateji sahibdir ki, o Azərbaycanın gələcək təhlükəsizliyi baxımından çox önəmlidir. Və nəzərə almalıyıq ki, bu hətta bugün hələ də Ermənistanın və erməni terrorçularının qalıqları ki, qalıb Qarabağ ərazisində, onun çıxarılmasında da bu komando birliklərinin çox böyük rolu olacaq. Çox böyük gücü olacaq. Çünki hətta müharibə aparmasaq belə onların zəhmindən qorxurlar onlar. Yəni, adı əlbəttə, yəni ad bəs eləyir. Onlar yaşma eşidəndə, onlar 0-52 eşidəndə artıq nə düşünürlər? Düşünürlər ki, bu elə bir şey, ölüm mələyidir onlar üçün. Və düşünürəm ki, bu əslində elə belə başa gəlmir. 28 ildir qoyulan əməyin nəticəsidir, zəhmətin nəticəsidir bugün ortaya çıxıbdır. Və mən düşünürəm ki, bundan sonra biz bu prosesləri uğurla davam etdirəcəyik. Və bugünlərin, baxın, Azərbaycan elə bir vəziyyət yaradıb ki, artıq Ermənistan öz deyir ki, gəlin xəritələri siz ortaya qoyun. Bax, indi düşünün, 3 il bundan qabaq o söz Ermənistan deyirdi mi? Xeyr, demirdi. Heç nə demirdi. Deyirdi ki, biz bilirik. Biz indi diktə eləyən dövlətdir. Əlbəttə, bu demək ki, biz diktə eləyirik. Və bugün Ermənistan-Azərbaycan sərhəddində baş verən hərbi toqquşmadan sonra Azərbaycan bəzi yüksəkliklərə nəzarəti əlinə aldıqdan sonra Ermənistan neynədi? KTMT-yə müraciət elədi ki, bizə kömək eləyin, aman qoymayın gəldi, bizi Azərbaycanlar qırırlar, Azərbaycan bizi məhv eləyir və Azərbaycan bir orada iki məsələnin önəmlidir bizim üçün. Bir, Azərbaycan Ermənistan arasında legitim hərbi hədəfləri sıradan çıxartmaqla Ermənistana və onun havadarlarına mesaj vermiş oldu ki, baxın, bizə istənilən bir təhlükənin qarşısı anında canlanacaq beləcə. Baxmayaraq ki, Ermənistan arasındadır, baxmayaraq ki, bu proseslər Ermənistan arasında icra olunur və bu olacaq, bu birinci məsələ. İkinci isə orada Qazaxıstan Xarici Nazirliyinin açıq mesajla, açıq mətnlə bildirdiyi bir məsələ var ki, o xüsusən önəmlidir. Deyir ki, hələ Ermənistan-Azərbaycan dövlət sərhədi müəyyən edilmədiyi üçün biz Azərbaycana bu barədə heç nə deyə bilmərik. Yəni, bu o deməkdir ki, nə qədər ki Azərbaycan güclü ordu qrupdur, nə qədər güclü iqtisadiyyat qrupdur, nə qədər xarici siyasətdə güc formalaşdırıbdır, bu həm dost, həm qardaş, həm müttəfiq, həm də digər dövlətlər üçün belə deyək, əsas prinsip olacaq. Doğrudur. Biz yekunlaşdıracağım və mən biz hər zaman da vurğuluyuruq ki, müharibə başlayanda bəlkə də yeganə sevinən xalq biz olduq. Çünki torpaqlarımızı azad etmək üçün gedirdik. Bəli. Cənab Prezident də vurğuluyurdu ki, şəhid ailəsi deyirdi ki, Cənab Prezident dayanmayın, irəli gedin, bizim vətən sağ olsun. Bu adını çəkdiyiniz sütəyanatlı qüvvələrimiz, hərbiçilərimiz, onların rolu danılmazdır. Əlbəttə. Və biz adını bilmədiyimiz qəhrəmanlarımız var. Bəlkə üzünü də görməyəcəyik, tanımayacağıq, amma onlar bizim üçün orada döyüşürlər. Bugün xidmət aparırlar, bugün kəşfiyyatdadırlar, bugün hər an, hər məqamda onlar var. Bugün xidmət aparan əskərlərimizə, oxus təyinatlarımıza, tanımadığımız, bilmədiyimiz və yenə deyirəm, zamanla heç bilməyəcəyik, amma onlar hər zaman xidmətini aparacaq. Biz onlara can sağlığı arzu edirik. Şəhidlərimizə Allah rəhmət eləsin. Amin. Və vətənimiz, bayrağımız hər zaman ucu olsun. Amin. Əlbəttə. Təşəkkür eləyirəm sizə. Gəldiyinizə görə minnətdaram. Bugün bir daha vurğulamaq istəyirəm. Azərbaycan əskəri haradadır? Azərbaycan əskəri Qarabağdadır. Azərbaycan əskəri Qoturdağ yüksəkliyindədir. Azərbaycan əskəri bugün Gorus İrəvan yolunu nəzarətində saxlayır. Azərbaycan əskərinin addımının səsi İrəvandan gəlir. Bəli. Onu da qeyd etmək lazımdır ki, ermənilərin və Ermənistanın atdığı istənilən addım gözünü qırpmağı belə Azərbaycanın daim nəzarətindədir. Aldıqları nəfəsi belə nəzarətdə saxlayırıq. Ona görə düşünürəm ki, nə edirlər etsinlər, çalışsınlar ki, Azərbaycanın nəzarətindən kənara çıxmasınlar. Çünki istənilən anda, istənilən vəziyyətdə dəmir yumruq yenə işə düşə bilər. O yumruq işə düşsə, bu dəfə elə biləm ki, onların Paşinyan da baş dağıla bilər. Bu dəmir yumruq çox, çox möhkəm deyəcək. Doğrudur, razıyam. Ona görə düşünürəm ki, yaxşı olar ki, sülhə uzanan əli qaytarmaq lazımdır. Mütləq, mütləq sülhə uzanan əli tutmaq lazımdır. Bəli. Və bundan maksimum dərəcə istifadə eləmək lazımdır. Bunu ya Ermənistan xoşluqla eləyəcək, xoşluqla eləməsə zorla biz bunu etdirəcəyik. Necə ki, bunu ikinci Qarabağ savaşı Nicat yolu Azərbaycanla münasibətləri qurmaqdadır. Bəli, başqa yolu yoxdur. Bəli, razıyam. Təşəkkür edirəm hocamıza gəldiyinizə görə. Minnətdarlığımı ifadə edirəm. Hörmətli tamaşaçılar, təşəkkür edirəm. Biz üzbəüzdə 27 sentyabrda bugün də anım günündən danışdıq və Azərbaycanın qələbəsindən danışdıq, zəfərini aparan yoldan danışdıq. Bir daha şəhidlərimizə rəhmət diləyərək, qazilərimizə can sağlığı diləyərək və bizim xidmətdə olan əskərlərimizə də can sağlığı arzusu ilə sizinlə sağollaşırıq. Üzbəüz axşam yenidən efirdə olacaq. Bizi izləyin.